Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində Lider Marketə tam yaxın bir ərazidə möhkəm tikilmiş bir ev çəkib təqdim edirəm. Bax, gördüyünüz kimi 11 daş kürsü üzərində tikilib evimiz. Beton fundamenti, tam cütdaş. Bax, bu birinci mərtəbədəki tam beton monolitdir. Bax, belə bir həyətidir. Rahat maşın yer artılmasında iki dənə maşın sığışdırmaq olar. Qalxaq evimizin keçək içinə. Hündür bir ərazidir. Bax, bu da panoramasıdır. Hündür bir ərazidir. Marşruta tam yaxın bir yer. Daxil oldu evin içinə. Burada sağda mətbəx studiyadır. Bütün bax, bu döşəmə hamısı istipoldan ibarətdir. Başlayaq qonaq otağından. Evimizin bax, belə bir qonaq otağıdır. Pəncərəsi şəbəkə ilə yığılıb. Burada evimizin birinci otağıdır. Mən sizə göstərim burada. Qonşu ilə də arası var. Əməlli başlı arası var qonşu ilə. Təmir əladır. Bax, burada da ki ikinci otağımız. Burada da qonşuna arası var. Keçək indi hamamla ayaq yolsuna. Buradakı hamamla ayaq yolsudur. Belə bir hamamla ayaq yolsu. Qazı, suyu, işığı, kanalizasiyası var. Evi, qazı, suyu, işığı tam mülkiyyət. Yəni torpağın da sənədi var, evin də. Bu evi ipotekada şərti götürmək olar. Qiyməti çox münasib qiymətdir. Yola yaxın, Lider marketi tam yaxınlığında qiymət 65 min manat. Əgər sizin də satdıq əmlakınız varsa, bizə müraciət edə bilərsiniz. Biz də sizin əmlaklarınız tez satılmasında yardımcı olarıq.